1997 ve 1998-ci illerde Ermənistanın Qarabağ ermənilərini təmsil etmək rolunu öz üzerine götürdüyünü səhv addım kimi qiymətləndirən Rusiyalı politolog Aleksandrova görə rəsmi İrəvan bununla danışıqların bütün məntiqini pozdu və Qarabağın öz müqəddəratını təyin etmək uğrunda mübarizə Azərbaycan ərazisinin işğalı ilə nəticələndi. Rusiyalı ekspertə görə, əgər indi Bakı ilə Xankəndi arasında Amerikanın vasitəçiliyi ilə hər hansı bir danışıqlar başlasa, bunu yalnız alqışlamaq lazımdır. Bütün bunların fonunda Rusiya Xarici İşlər Nazirliyinin mövqeyi isə tamamilə anlaşılmazdır. Amma son vaxtlar Rusiya Xarici İşlər Nazirliyi bildiyiniz kimi açıq-aşkar Azərbaycan pərəst mövqe tutur. Bəlkə də bu cür davranışı ilə Moskva danışıqları beynəlxalq səviyyəyə keçirmək istəmir. Qarabağ ermənilər üçün isə bu tamamilə qəbul edilməzdir. Rusiyalı politolog vurğulayıb ki, indi danışıqların Qarabağla birbaşa əlaqəsi yoxdur. Çünki Paşinyan keçmiş Azərbaycan SSR sərhədləri daxilində Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bildirir və əlavə edib ki, Qarabağ ermənilərinin təhlükəsizliyini, hüquqlarını təmin edən bir status lazımdır. Düzünü desəm, bu danışıqların təfərrüatlarını bilmir. Ümumiyyətlə, danışıqlar xarakterinə görə çox gizli aparılır. Amma istənilən halda biz görürük ki, Azərbaycan Qarabağla bərabər hüquqlu heç bir danışıqlara razı deyil. Və onu da görürük ki, qərb vasitəçiləri Azərbaycana qarşı hər hansı bir sərt addım atmaq fikrində deyil. Ona görə də hesab edirəm ki, Zaxarova Sankt-Peterburq forumunda tamamilə absurd bəyanatlar verib ki, güya Amerikalılar Qarabağ ermənilərinə danışıqlarda iştirak etmək üçün təzyiq ediblər. Qərblərin Azərbaycana təzyiq etməyəcəyi isə əvvəldən bəlli idi. Mən bilmirəm Paşinyan və hökumət nəyə ümid edir. Azərbaycan qərb üçün daha önəmlidir. Qazın, neftin Avropaya transiti var və bununla bərabər NATO üzvü olan Türkiyə faktoru var. Niyə Azərbaycana təzyiq etsinlər ki? Düzdür, onlar Ermənistanı dəstəklədikləri görüntüsü yaradırlar. Belə ki, atəşkəsə nəzarət etmək üçün Ermənistana bir qrup göndərildi. Val olunur, onda bu misiyanın nə mənası var?